Ağə, biz necə bilə bilərik ki, 12 İmam əqidəsi, İmamət əqidəsi batildir? Əlhamdülillah. Vessəlatu vesselam alə rasulillahəmmedət. Deməli, biz 12 İmamın əqidəsini, yəni 12 İmam təqədissini şəxslərini demirəm, əqidə olaraq. Yəni necə ki, dinin əsası məsələsində Allah, iman, mələklər, iman, axirət gününə iman. Bunlarda 12 imamda əqidəsi var. Biz bunu necə bilə bilərik ki, batildir? Bu çox sadə bir şeydir. Də dillərə baxmağa ehtiyac yoxdur. Yəni kim hansı alim belə deyib, falan kəs belə deyib. Birincisi olaraq Quran-ı Kərimdə belə bir mövzusu yoxdur. Bu birinci dəlilimiz. İkincisi tarixdə Allah Rəsul sallallahu əleyhi və səlləm insanları dəvət edərkən insanlara 12 imam əqidəsini təbliğ eləmədi. Bu ikinci dəlilimizdir. Üçüncü dəlilimiz Sahabələr heç biri 12 məməliqədinə inanmayıb. Yəni belə bir əqide onlara təbliğ olunmayıb. Üç əgər desələr ki, yox, 12 məməliqədəsi sonradan yaranıb, Allah Rəsulundan sonra çıxıb. Biz də deyərik ki, bu bidətdir. Artıq bu bidətdir və böyük bidətdir. İnsanı dindən çıxardacaq bir bidətdir. Çünki bunu islama gətirəsən yenilik olaraq və bunu imanın şərti olaraq gətirsən ki, bu da böyük bidətdir. İnsanı dindən çıxadır, böyük küfrdür. Başda olaraq da belə bir şey deyə bilərik ee deyə bilərsiz ki məsələn Əbu Bəşir rəziyallahu anh və ya da Ömər rəziyallahu anh və ya da Əli rəziyallahu anh 12 imaməqədəsinə inanmır. Cavab olaraq xeyr. Yəni bunlarda belə bir etiqad olmur. Kimsədə bunun isbatını da gətirə bilməz. Buna mən əminliklə cavab verirəm ki bunun heç kim ispatını gətirə bilməz. Yəni Rafizlər özlərinin bir din uydurublar və onlardan on da çıxa bilmirlər. Bir minə fırradırlar, oynan fırradırlar və nə çıxarımla kıyaslan öz əqidələrinə sağlam almaq istilər suflərdə olduğu kimi məsəl Allahu sənn təala deyir ki Allahı çoxça zikr edin bunlara gətirlər suflərdəki kimi Allah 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 Allahu aşə və Allah birənci bir zikr edirlər ki Allah rəsulun həyatına baxdığımıza belə bir zikr çəkidi yoxdur Allahu sənn təala rəsulu bizə öyrətdiyi zikr elhamdülillah subhanallahi və bihamdi ki zikirlər bunlarda da olduğu kimi bunlara Allahu sənnə və təala 12 maməgidəsini 12 məmməzə təbliğ etmədik halda çünki dinin əsli məsələsində nas olmalıdır. Açıq nas və bu, bu nas da 1-2 yerdə keçməməlidir. Quran-ı Kərimdə bir çox yerdə keçməlidir. Məsələn, Allah'a iman. Quran-ı Kərimdə Allah sözü e, minə yaxındır. Minə yaxın ilah, əlehə, əlihə deyə keçir. Yəni Allah ism-fantaran isimlərindən. Hətta mələklərlə bağlı, mələklərə iman dediyimiz məsələ, mələklərlə bağlı bəcə də minnərlə nə ayət var. Məsələn peyğəmbərləyə iman, peyğəmbərlərə iman imanı əsində yüzlərlə peyğəmbər e, haqqında ona iman etməyimizə dair dəlillər var. Və həmçinin kitablara iman, İncil, Tövrət, Zəbur, e, Quran Kərimə inanmağımıza dair çox çox dəlillər var, bir çox ayələrdə keçir. Məsələn axirət gününə iman etmək barəsində axirətlə bağlı bir çox saydən ayət var. Niyə 12 iman yoxdur? Niyə 12 iman haqqında bir, bir dənə nas yoxdur? Açıq-aydın desin ki, Bu 12 imamma iman gətməz. İmamların bəziləri bir çoxuna mehdiy dilib. Əgər onlarda mehdiy həqiqətən də 12-ci imam idisə, məsələn İmam Cəfərə, Musa Kazıma, ya o birisi imamlara nə üçün mehdiy deyiblər? Belə bir şey də var. İmamın imaman olduğunu bilmir. Qardaşı bilmir bunun imam olduğunu. Nətar bu din nəslidir ki, məsələn qardaşı bilmir ki, bu şeydir. Məsələn, bir keçə peyğəmbərləvə böyüyür. Bir məratəsi peyğəmbərdir. Əgər din nəslidirsə, bunlarda iki qardaşı bilmir imam olduğunu. Əgər bunlarda din nəslidir, imamətdirsə, nə görə imamın qardaşı bunun qardaşının imam olduğunu bilmir? Özləri özəl batıldır. Ziddiyyətli bir Məsəl, Zeydi Şialar 5-6 imamla danlar. Çoxsin qəbul eləmədilər. Onuncusunu qəbul eləmədilər. Nə biləmi, bir başqaları Keşanlilər, Nusraililər, Fatmaillər, İsmaililər. Nə biləmdir əqidə çıxardıqlar özəllərnə. Niyə? Çünki dinin əsl mənbəsinə qayıtmadılar üçün. Əhlüsünnətə qayıtmaq üçün. Əhlüsünnətə qoydunmu qırağa sən mənzurusan ki firqə qurulaçasan özünə. Bir dindəki ziddiyyət var. O din Allahın dini deyil, şeytanın dinidir. Bunlar hə əlbəttə ki bir din bir din var da. Bu hmm. ziddiyyət ki, olan din nədir? Allahın kim, dini ola bilər. Nə olursa olsun özünə nə uydurursan uydur. Allah rəsul sallallahu əleyhi və səlləm sən bir hədisdə buyurur ki ümmətim 73 firqəyə ayrılacaqdır. Yahudilər 71-ə ayrıldı, xristianlar 70-ə. Mənim ümmətimdə 73 ayrılacaqdır. Bunların hamısı cəhətə girəcəkdir. Demə bilmirik burada Bir dət olanları da var, bir dət olaraq sonra girib çıxanlar da olacaq, onu bilmirik. Sadəcə bildiyimiz bir şey var ki, tək qurtulan firqe olacaqdır. Tək qurtulan firqe olacaq, budur ki, "Ey mənim və ashabımın üzərlə yolunun üzərmə olan göy mərzuq olacaqdır." Yəni biz bir şey etiqad ediriksə, bunun dərhal olmalı, açıq və nasil olaraq bizə quran ölkəndə bildirilməlidir ki, biz ona iman əsasları ilə görək. Yoxsa ən ofislərdə olduğu kimi onun kimi amma yəqin ki qaldı ki mehdə deyirlərəm mehd məsələsinə görə mehdə qurtarmaq demək qurtarıcı bilməkdir bunlara mehdisi kimi qurtardı cavabları heç kimi nəyi qurtarır mehdə qurtaran deməkdir məsələ biz bildik ki Allah rəsulu mehdib sifətinə laiq idi düzdür mü gəldi qurtardı insanları getdi və onlara söylədi ki son dövrdə də çıxacaqdır mehd olacaqdır adı Assal. Adı Muhammed olacaqdır. Atası da mənim adı atamın adı olacaqdır. Yəni Muhammed ibn Abdullah olacaqdır. Çıxacaq adamın adı. Və o Şam qapıları tərəfindən çıxacaqdır. Bundan ittihad et, ittihad etdiyi kimi İranda ki quyudan çıxmayacaqdır. Cəmkaranda məktub atırlar qoyurlar. Gəliblər ora məktub atırlar Xanala. Bu sən Azərbaycan dilində. Qapadvara da girirlər də bir də nə qapadvar var. İnand bilərdik bu adam. Məktub. Sən əgər o Bir çox ölkələrdən ora gedib məktub atır da. Sən etiqad edirsən ki, bu sənin də dili bilir ki, bu bu paranormal xüsusiyyətlərdən bir xüsusiyyətdir ki, bütün hər şeyi bilir. Yəni dil olaraq hər şeyi, bütün qulların danışdığı hər şeyi bilir. Nə yəni, sən o xüsusiyyəti ona vermiş olsun. Belə fərqində olsan da olmasın. Qalınca ki, bu mehdli bunların iddia etdiyi ki, mehdli bir, bir xəyali mehdlidir. Yəni belə bir şey yoxdur. Qalınca bundan mehdisi eee bir çox Təfakkür edildikdə görürsən ki, bu dəccal mövzusu olacaqdır. Yəhudilər yəni, və onlar və deyir ki, hamilə qadınların qarını yaracaq mehdiləri, məscidləri Kəbəni dağıdacaq. Yəhudilər onlar qoşulacaq. Hə, ərəblər öldürəcək. Məscidləri sökməcəklər. Varda bununla həm söz, həmçə Buxarlağın var da var. Buxarlağın var da var. Anasının nə bilmək budundan doğulub, göyrənə doğulub, yanından doğulub, beləsən. Çıxardı, təqdim edəcəyini. Nə bilmək, demək ki, bunlar peyğəmbərlərimizin xanımına, bunlar mehdiyə zəda inanmırıq dedikdə, əslində buna da etiqad etməlidirlər ki, Peygəmbərin xanımı Zeynətdir. Haşəbəkəllər ki, oğluğundan Sübhan. Qamçılayacaqdı. Onlar deyir ki, şey rəz hə. Çıxardacaq rəz mi gedəcək? Əbubəkr çıxardı daşqalaq elədir. Yəni git cisli etiqad var. Yəni Quran və sünnədə olmayan bir şeyi gətirirlər din ola da özləri. Yoxam bu Tus alimləri də icma ediblər ki, Mehdi qorxusundan çıxmır. Çünki ona görə Şiə dövləti də var artıq. Din lideri də var. Alimləri də icma da var. Onlardakı Tus icması elədir ki, Mehdi qorxusundan çıxmır. <laughs> Qorxursunuz. Ona bəsən bir belə şey kimi deyirlər. Sə yani belə bir gülünç bir şey yəni. Ancaq axmaqlar ilə var onlar dinlərininə. Şey, şey, Allah sübhan tələ sənə bunu yükləmir. La yuqallifu'n-nefsə illə vus'ahə. Allah kimsə gücün yetmədik bir yükü yükləməz. Sən buna özündən 12 imam ətiqadını qoyanda bu bunun altında o qədər bir əqidələr qurursan ki, subhanəllah. Yəni bu mümkündür. Hı.